heç kim unudulmur, heç nə yaddan çıxmar. Qafqaz dağlarının şimal-şərqində, Xəzər dənizi sahilində qədim Şabran şəhər yerləşir. Əsası 5-ci əsrdə Sasanilər dövründə qoyulmuş Şabran, səfalı torpağı, səfalı suyu, təmiz havası, igid oğulları ilə tanınır. Tarix boyu bu məmləkətin şad-xürrəm dövrləri olduğu kimi, qara, bulutlu günləri də az olmayıb. Zaman-zaman yadilli işğalçıların hücumuna məruz qalıb. Xalqın qəhrəman oğulları, igid ərənləri vətəni düşməndən müdafiə eləmək üçün sinəsini sipər edib, həyatlarını fəda eləyiblər. Keçən əsrin 80-ci illərinin sonunda erməni qəsbkarları niyyətlərini açıq şəkildə biruzə verməyə başladılar. Əsrlər boyu düşmənə layiqli cəzasını verən məmləkət bu dəfə də dinç dayana bilməzdi. Vətənin hər guşəsindən igid oğullarımız düşmən həmləsinin qarşısını almaq üçün səfərbər oldular. Şabran gəncləri də həm vətənlərinin səsinə səs verdilər. Vətənin hər qarışı uğrunda döyüşmək üçün qaynar döyüş nöqtələrinə atıldılar. Bütün bölgələrdə yerli gənclərdən ibarət xüsusi dəstələr yaradıldı. Ulu Öndər Heydər Əliyevin 1993-cü il 2 noyabr tarixində xalqa müraciətindən sonra Dəvəçi Xaçmaz batalyonu təşkil edildi. 1993-cü ilin noyabr-dekabr aylarında bütün cəbhə boyu ağır döyüşlər gedirdi. Şabran rayonunun Qəndab kəndindən 30-a yaxın gənc bu batalyona qoşuldu. Bu gənclərdən bir neçəsi vətən torpağının müdafiəsi uğrunda ən uca zirvəyə, şəhidlik zirvəsinə yüksəldilər. Məmmədov Siracəddin Ağaoğlu 31 mart 1968-ci ildə Şabran rayonunun Qəndab kəndində anadan olub. Orta təhsilini Qəndab kənd orta məktəbində alıb. 1985-ci ildə orta məktəbdən məzun olduqdan sonra Xabarovskda hərbi xidmətdə olub. Hərbi xidmətdən geri döndükdən sonra doğma rayonunda çalışmağa başlayıb. Bu müddətdə ermənilərin torpaqlarımıza hücumu davam eləyirdi. O hələ bir ki, özünə sığışdırmırdı. Elə oturub-durub söhbət əsnasında həmişə deyirdi ki, mən tezədən könüllü cəbhəyə gedəcəm. Mən də gedib vuruşacağam torpağımız uğrunda. 92-ci ildə getdi. Könüllü getdik, 4 nəfər. Apardılar bizi Şəmkir rayonu Seyfəli poligonu. 12 gün kepka dolanmışıq Şəmkirdə, Seyfəli kəndində. 93-ün yanvarın 12-si bizi apardılar Ağdərəyə. Ağdərədən Doğuşanlı, Sırxıvan istiqamət döyüşə, hücuma keçdi. Yanvarın 15-i gündüz saat 11 radələrində Doğuşanlı istiqamətində bizi münəmiyyat qatışına tutdular, vermədilər. Üzü aşağı dərə idi. Bizə dedilər ki, dərəni tutmur da münəmiyyat. Biz gücü deyirdik əvvəlcə. Dedilər ki, qaçın dərəyə. Yəni ki, vururlar da bizi. Mən qabağda gedirdim. Biz qışqırdılar ki, atdılar uzanı. Uzan atdılar məndə. Gəldi düşdü, haradasa məndən bir 7 metrə aralı düşdü. Düşəndə belə çevrilib arxaya baxdım, rəhmətlik məndən bir 3 metrə, 4 metrə aralı idi. Arxada idi. Ona biraz yaxın düşdü. Dünyanın ki, bir yerdə olmuşuq, hər gecədə postlarda olmuşuq, əlbət ki, pis olmamışıq, yəni bir-birimizə həvəzləmişik bir-birimizi, atışmalarımız olub, mühasirədə olmuşuq, bir neçə dəfə bir-birimizi qoruyub çıxarmışıq oradan. Siracəddin Ağdərə, Murov uğrunda gedən döyüşlərdə iştirak eləyir. Axırıncı dəfə 93-cü ili mart ayının 31-də onun ad günüsü idi. Gəldi, icazə alıb gəlmişdi ad günüsünə. Axırıncı dəfə ad günüsün.
etdilədi. Aprelin biri də kənddə toy var idi. Getdi, dedi ki, bacı, gedirəm toya. Gedib ürəyim istəyən qədər oynayacağım. Gəldi ayın 4-ü, biz onu yola saldıq. Aprelin 4-ü. Getdi cəbhəyə. Çox yalvardım. Dedim, gedmə də. Dedi, yox, mən gedməliyəm, yətər, mən söz vermişəm. Getdi, getdi elə getmək ilə də bir 10 gün olardı, neçə gün olardı ki, xəbəri gəldi. Mart ayında biz evdə dedik, mən bağa su açmağa gedmişdim, gördüm qardaşım, kişi qardaşım, qasa-qasa gəlirsin. Dedim, sən yaxın, Siraj gəlib, səni gözləyir. Gəldim, gördüm, diyanıb qapınızı ağzında. Təyəbə dəvət elədim, 2-3 dəvə deyək, gedirəm, tələsirəm. Bax, biz xeyrla, biz yanıma bir qulluğa gəlmiş, işim düşüb sənə. Güzələ, güzələ, ama iş olsun. Məndə saldat, əsker çəkməsi vardı, qısa çəkməsi. Değişmişsəm, onlarda sənə də var, onlar biz, onlara verdim mənə. Sizi getirdim, verdim. Sizə görüşdük. Hətta elə zarafat elədik mənə ki, qayıtıb gəlsən bizi. Səhəcək, tezəsin getirəcəm. Getdi. Rəhmətə getdi. Allah rəhmət eləsin, Allah. Qəbrinin ondan olsun. 1993-cü il aprel ayının 10-unda Siracəddin vətən uğrunda döyüşdə şəhid olur. Qəndab kəndi Qarabağ döyüşlərində ilk şəhidini verir. Qarajda idim, mənə deyə bilməyirdilər. Mən maşinimi təmir eləyirdim. Mənə dedilər, sən çıx gedib. Bugün işləmə günü, hələ bir ürəkmə damdı. Qaça-qaçdan getdim evə, gəldim, gördüm, millət yığılıb cəyibə. Xəbəri gəlib. Siracəddin Məmmədov Şabran rayon Şəhidlər Xiyabanında dəfn olunub. Hələ bir ki, o hələ aramızdadır. Mənim evladımın adını daşıyır. Bir qucaq küləyəm mən, bir əlçim bulub, qovuşa bilmirəm. Yağışa dünya, tale qismətimi tərsinə yazır. Qarışa bilmirəm, gərdişə dünya. Məmmədov Mais Əmir Hüseynoğlu 5 aprel 1975-ci ildə Şabran rayonunun Qəndab kəndində anadan olub. Orta təhsilini Qəndab kənd orta məktəbində alıb. O deyirdi, məktəbə girəcəyəm. Gidib oxuyacaqam, yaxşı oxuyuram, gidib oxuyacaqam. Bütün müəllimlər onun üstündə and içirdi. Nə yazısı olur deyə ona verirdilər ki, apar yaz minə. Səfər uşaq olub. Mayıs məktəbi bitirən kimi hərbi xidmətə yollanır. Xidmətini Füzuli bölgəsində həyata keçirir. Getdi, hələ o gedməkin heç bir ay olmadı. Hər o başlarından gördüm ki, skorlandı. Heç bilmədən mətər getdi. Qonum, qonşu yığılışıb gəldilər, getirdilər, qaydılar. Heç bir ayda gildi gedməki. Mayıs Məmmədov 27 dekabr 1993-cü il tarixində Qarabağ uğrunda döyüşlərdə şəhid olur. O, Qəndab kənd qəbristanlığında dəfn olunub. Mehdiyev Müslüm Qəzənfəroğlu 5 avqust 1967-ci ildə Şabranın Qəndab kəndində anadan olub. 1974-cü ildə Qəndab kənd orta məktəbinin birinci sinifinə qəbul olunub. Müəllimlərin, şagirdlərin, kollektivin hamısının hörmətini qazanıb. Özünü sevdirən uşaq idi, idmançı idi, voleybolla, futbolla məşğul olan idi, muzika ilə marağı çox idi. Toylarda gedib həmişə nağara çalırdı. Voleybolzad olanda rayonlarda həmişə birincilik yarışlarında iştirak edib. Ailənin son beşiyi olan Müslüm orta məktəbdən məzun olduqdan sonra hərbi xidmətə yollanır. 1985-ci ildə hərbi xidmətdən qayıtdıqdan sonra
bir müddət dəvəçi dəyirmanında işləyir. Daha sonra elektrik üzrə peşə təhsil alır. 1993-cü ildə digər həmvətənləri kimi Müslüm də könüllü olaraq özünü müdafiə batalyonuna qoşulur. Ondan yaxşı xəbərlər gəlirdi, uşaqlar, dostları yanından deyirlər, yaxşı vuruşur, yaxşı şücaət göstərir, hünərlidir, cəsarətlidir, yalananlara həmişə kömək eləyib. Müslüm Ağdam, Mərzili, Xındırıstan, Qiyamədinli uğrunda döyüşlərdə iştirak eləyir. Müslümlə ilk tanışdığımız bizim Qarabağda, Xındırıstanda olub. Özün müdafiə batalyonu yaradılan gündən Müslümü tanıyıram. Müslüm cəsarətli döyüş yoldaşı olub, cəsarətli oğlan olub. Axırıncı dəfə gəldiyi dayıoğlumun şəhid Məmmədov Maisin cüməsinə gəlmişdi. Gəlib oradan qayıdıb gedəndə bacılar, qardaşlar, dayım Xalid Çağ kişi nə qədər yalvardıq ki, gedmə. Dedi, dayağımın 40-ına gələcəm. Belə oldu ki, 40-ına olmamış, özü şəhid oldu. Müslüm Mehdiyev 24 yanvar 1994-cü ildə Ağdamın Mərzili kəndi uğrunda gedən döyüşlərdə şəhid olur. Müslümlə biz eyni vaxtda yaralanmışıq, eyni maşının içində, yaralını çıxardanda. Mən yaralandan sonra 3 ay Bakıda hospitalda yatdım. Mənə demirdilər ki, Müslüm şəhid olub. Mən 3 ay çıxandan sonra mart ayının axırında, yaranmış yanvar ayında, yanvar ayının 24-ündə. Mart ayında mən hospitaldan çıxanda əsgər yoldaşlarımı ilə gördüm. Dedilər ki, Müslüm şəhid oldu. Müslüm Mehdiyev Qəndab kənd qəbristanlığında dəfn olunub. Qardaşımla fəxr edirəm. Vətən yolunda şəhid olub. Rəşidov Elşən Əliverdioğlu 4 aprel 1967-ci ildə Şavranın Qəndab kəndində anadan olub. Qəndab kənd orta məktəbində təhsil alıb. Musiqiçi idi. Hazır cavablığı, zarafatçılığı ilə dostları arasında sevilib seçilirdi. Böyük qardaşlarım belə ağır xasiyyətli idi, qaraqabaq kimi. Ancaq Elşən onlara bənzəmirdi. Hamı elə bir ki, deyirdi ki, o tamam başqa uşaq idi ailədə. Yaxşı mehriban idi. Aqsaqqal deyirdik ona, baxmayaq, aramızda bir böyük fərq yox idi. Aqsaqqal kimi, böyük kimi, hamı onun hörmətini saxlayırdı. 1993-cü ildə Dəvəçi Xaçmaz batalyonu təşkil olunanda, ora ilk sıralarda qoşulanlardan biri də Elşən idi. Rəşidov Elşənlə 93-cü ildə döyüş bölgəsində, Ağdam, uğrunda, Mərzilin uğrunda gedən döyüşlərdə tanış olmuşam. Vətənpərvər olan idi, döyüşkən olan idi. Dəvəçi Xaçmaz özünü müdafiə könüllü batalyonu yaranmışdı. Mora gedəndə elə gördüm, hamısı tanış uşaqlardır, hamısı yeri uşaqlardır. Elşənlə orada tanış olduq. Elşənin döyüş taktikası da çox belə başqa idi, güclü idi. Özü də cəld idi, cəld bir oğlan idi. Yəni səngərdə baxmayaraq 2-3 nəfərik, Elşən cəldliyi ilə bir yerdə durmurdu. Tez-tez yerini dəyişirdi. Bu yeri dəyişmək də o qarşı tərəfə onu göstərməkdir, yəni burada çox əsgər var. Hə, bax, Elşənin belə işləri də vardı. Sonra o silahlardan da yaxşı istifadə etməyə bacarırdı. Elşən Rəşidov 4 mart 1994-cü ildə Qarabağ uğrunda gedən döyüşlərdə 27 yaşında şəhid oldu. Şəhər tezdən idi. Kimsə ilə bibimin yoldaşı idi. Gəldi ki, xəbər gətirdi də rayonuna. Dedi ki, bəs şəhid olub. Elşən şəhid olub. Elşən Rəşidov Qəndab kənd qəbristanlığında dəfn olunub. Orucov Ələsgər İbrahim Xəliloğlu 11 sentyabr 1975-ci ildə
Şabran rayonunun Qəndab kəndində anadan olub. Orta təhsilini Qəndab kənd orta məktəbində alıb. Ələsgər 6 qardaş, 4 bacının son 5-i idi. Tam qoymuşdu klubda, mədəniyyətdə nağara çalırdı, örgənirdi, sevinirdi. Ələsgər 1993-cü ildə hərbi xidmətə yollanır. Horadizin azad olunmasında Ələsgərin xidmət etdiyi batalyon xüsusi şücayət göstərir. Qusarda oldu, getdi yanına. Sevinirdi biz onun yanına gedəndə. Sonra Qusardan apardılar onu cəbhəyə. Axırıncı mən olmuşam görüşündən ki, anamla gəlmişdim Qusara. Getdim, yəni ki, ürəyində dammışdı. Bir də gəldi, nə ağladı burada, yəni ki, nəsə dammışdı ürəyində ki, qayıtmayacağım. Ələsgər Orucov 9 may 1994-cü il tarixində şəhid olur. Ateşkəs olmuşdu, yəni ki, ateşkəs ayın 8-i oldu, 9-u. Yəni, xəbər çıxdı ki, bəs şəhid var. Yəni, axşamdan anam yuxu görmüşdü. Nəsələn, ürəyim narahatdır. Saat 7-8 ildir bir gün bizim əmə oğlumuz Nadir müəllimə xəbər gəlmişdi. Biz Ələsgər Orucov, Ələsgər, biz şəhid olub. Şəhid gətiriblər də kəndə. Qaşığından çapığı vardı. Sonra gətirəndə dedim, qoy, inanmıram mən uşağı. Birdən səhv gətirərlər, çünki qoymurlar açmağa. Dedim, yox, qoy, açın, onun qaşına baxın. Sonra gördüm, həqiqətən mənim qardaşımdır, Asif, Ələsgərdir. Gördüm, qaşığında çapıq yerisi vardı. Bu tərəfində belə tikiş yeri vardı. Ələsgər Orucov 11 may tarixində Qəndab kənd qəbristanlığında dəfn olunub. Heç kim unudulmur, heç nə yaddan çıxmar. 2016-cı il aprel ayının əvvəllərində qoşunların təmas xəttində təxribat törətməyə cəhd edən Ermənistan silahlı qüvvələrinə qarşı ordumuz uğurlu əks-hücum əməliyyatı keçirməyə başladı. Bu əməliyyatlar nəticəsində bəzi ərazilərimiz düşmən işğalından azad edildi. Bu şərəfli döyüşlərdə Şabran rayonu özünün sonuncu şəhidini verdi. Abidov Babək Vəfadaroğlu 5 may 1992-ci ildə Şabran rayonunun Zeyvə kəndində anadan olub. Orta təhsilini Zeyvə kənd orta məktəbində alıb. Babək mənim ailəmin son 5-i idi. 2 oğlan, 2 qız idilər. Babək çox qayğıkeş uşaq idi. Çox həddindən artıq. İstəmirdi ki, nəsə biz onun üçün nəsə eləyək, elə çalışırdı ki, o bizə nəsə eləsin. Babək 18 yaşında hərbi xidmətə gedir. Mirov dağında ən çətin iqlim və coğrafi şəraitdə xidmətini başa vurur. O, bir hərbi xidmətdə olarkən, hərbi hissənin komandanı Polkom Cəbrəlilov tərəfindən ona bizə təşəkkürnamə göndərdi və dedi, sizin oğlunuz əsl hərbiçidir, hərbiçiyə layiqdir. 6 aylıq xüsusi təlim kursu keçdi və xüsusi təyinatlı dəstədə xidmət eləyən başladı. Soruşdum, ay bala, sən bu qədər soyuqluğu, bu qədər əzabı sən o dağın zirvəsində çəkdin. Niyə sən yenə hərbini seçdin? Dedi, ay mama, torpaqlarımızın 20% işğal altındadır. Ən çoxu da Xocalıda olan hadisələri bizə göstərirdilər. Onun hissini mən yaşayırdım. Deyirdim, elə bil ki, qisas hissi mənə gəlirdi ki, mən haçansa gedib, onların qısasını alacağım və gedib aldı da. Babək təlimlərdən sonra xüsusi təyinatlı dəstədə kəşfiyyatçı kimi cəbhə bölgəsinə yollanır. O, axırıncı dəfə bayram gecəsi gəldi, ayın 21-i. Martın 21-i gəldi, gecə gəldi, elə gecə də getdi. Orada oturdum, mən toy barəsində danışdım. Dedim ki, vəzi, gedək də, qızgilə gedək. Dedi ki, əvvəl dedi, razılaşdı, dedi, hə, gedək, sonra dedi ki, yox aymam, qoy biraz qalsın. Ayın 27-si getdi, 27-si danışdım onunla, gecə danışdım onunla. Nə tərsən, ay bala, necəsən? Dedi, yaxşıyam, hər şey yaxşıdır, amma hiss eləyirdim ki, nəsə çətinliyi var. Amma bildirmədi, dedi, yaxşıyam. Ay, 28-i təzədən nəsə ürəyimə elə bir ki, nəsə damdı. 28-i zəng elədim, yenə zəng çatmadı. 29-u, 30-u, 31-i hər gün, hər dəqiqə zəng eləyirdim. Yenə zəng çatmırdı ona. Ürəyim başladı narahat olmağa. Çox narahat oldum, həddindən artıq. Ayın ikisi də, biri ikisini keçən gecə də ucə televizorda belə şey verəndə, laf, mən ucə yerə göyə sığmırdım. Həddindən artıq narahat olmağa başladım. Ayın üçü, ucə gördüm ki, yox, mən heç yeriyə bilmirəm.
sıxırlar. Neyse bu minvalla ayın 8-inə can heç nə. Yani ancaq gözləyirdi ki, haçansı zəng eləyəcək. Ayın 9-u bir də gördüm şey bələdiyyə gəldi bura. Onda mən başa düşdüm ki, mənim uşağım şəhid olub. O gün mənim üçün çox çətindi. O günü anlatmaq mənim üçün çox çətindi həddindən artıq. Babək Abidov 3 aprel 2016-cı il tarixində Tərtər rayonunun Talış kəndi ətrafındakı yüksəklikləri düşməndən azad edərkən qəhrəmancasına şəhid olur. Hamı sirko dəfnində iştirak eləsin, hamısı sirko tabutu çiynində aparsın, hamı özünə bir borc bilirdi ki, belə bir qəhrəmanı huzurla böyük, fəxirlə onu biz dəfnlədik. Şəhid Gizir yaylım atəşi altında Zeyvə kənd qəbristanlığında torpağa tapşırılıb. Deyil. Elə bilirəm, bu dəqiqə qapını açıb girəcək. Əlcək, bir qəhrəman kimi girəcək. İstəyirəm, o gəlib qapını açsın, məni sevindirsin. Bəli ki, bizim bayrağımız Şuşada dalanır, Xankəndi üzərində dalanır. Mən ancaq bunu gözləyirəm ondan. Azərbaycan Silahlı Qüvvələrinin güziri Abidov Babək Vəfadaroğlu ölümündən sonra hərbi xidmətdə fərqləndiyinə görə 3-cü dərəcəli medala layiq görülür. Qızıl güllər əkmişdim, tikanlar bitdi. Bağrıma bastıklarım uzaktan öptü keşti. Olup olanlarım güman idi bitti. İç gözüm yaşın git yaşa dünya. Qarabağ döyüşlərində Şabran igidləri də canla başla iştirak ediblər. Bu döyüşlərdə onlarla şəhid veriblər. Şabran rayonu 94 nəfər şəhid verib. Onların ikisi milli qəhrəmandır. Raman Yusufov, Sami Zülfiqarov. 74 Qarabağ müharibəsi 50 var. 235 nəfər veterandır. Gəndab kəndi 1-ci Qarabağ müharibəsi dövründə 5 şəhid verib və 42 bugün müharibə veteranımız var. Şəhid ailələri daim həm rayon rəhbərinin, həm kənd icra nümayəndəliyinin, bələdiyyənin həmişə diqqətində, nəzərində olub. Onlara lazımı qayğılar göstərilib. Onların ailələrinin sosial həyatı daim bizim marağımız olub. Və bundan başqa şəhid ailələrindən başqa isə 42 nəfər bu kəndin müharibə veteranı var. Müharibə veteranlar da daim bizim qayğımızda olub. Demirlər ki, əksəriyyəti bugün işlə təmin olunub. Biz kənd mühitində yaşayırıq. Xüsusilə fərdi sahibkarlarla məşğul olanlar var, öz təsərrüfatını quranlar var, dövlət içində işləyənlər var. Ancaq hansı sahədə çalışmaların asılı olmayaraq, onların müraciətləri həmişə diqqətlə izlənilir, diqqətlə dinlənilir və lazım köməkli göstərilir. Xüsusilə dövlət tədbirlərində, Xocalı faciəsinin qeyd olunanda, 20 yanvar şəhidlərlə bağlı tədbirlərdə şəhid ailələri ora dəvət olunub, veteranlarımız dəvət olunub, onların müharibə xatirələri, ibrətamiz fikirləri gənclərimiz tərəfindən dinlənilir və bunun nəticəsidir ki, bu gün də əhalimiz arasında, gənclərimiz arasında orduya inan çox güclüdür, ruh yüksəkliyi var və son o aprel döyüşlərində ordumuzun qazandığı müvəffəqiyyətlərdən sonra ruh yüksəkliyi bir qədər də artdı. Yağı düşmənə qan udduran vətən oğullarının qəhrəmanlıqları bugünkü gənc nəslə əsl nümunədir. Hərbi vətənpərvərlik tərbiyəsi kənddə yüksək səviyyədə təşkil olundu. Həm kənd mədəniyyət evində, həm bizim məktəblərdə bu iş yüksək səviyyədə qurulub. Bəli, bugün müslümlər var, bugün elçənlər var, bugün qəhrəmanlarımız var, yaşayırlar. Döyüşmək üçün, vətəni qorumaq üçün hər an hazır olan cavanlarımız yetişir.
vətənimizin hər guşəsində olduğu kimi, Şabran sakinləri də günü bugün vətən torpağının müdafiəsi üçün döyüş bölgələrinə can atırlar. Bugün elə bir əhval ruhiyə yaranıb ki, bütün cavanlarda, hər bir insanda bugün hamılıqla, sizdən böyük hamılıqla vətənimizi müdafiə eləməyə, onun torpaqlarını qorumağa hamımız hazır. Bugün Ali Baş Komandanın əmri olsa, yəni əgər bu dəqiqə Erməniyə müharibə elan olsa, mən bu dəqiqə oğlum özü də, bütün ailəm hamısı kömək eləməyə canla başla hazır ol. Vuruşmağa həmişə hazırım. Bugün Ali Baş Komandanımız, yəni müharibə yolu ilə torpaqlarımızı azad eləmək istəsə, biz ondan dəstəyi həmrəyik. Biz hər an, hər dəqiqə ona hazırıq. Bütün Şabran cəmatı hazırdır yedi bu torpaqları almaya. Mən şəxsən, mən özüm hazırım o gedməyə. Mən bir döyüşçü, belə təcrübəsi olan adam kimi. Mən hazırım gedməyə. Mən yoxum, mənim kimiləri çoxdur. Döyüşçü yoldaşlarımız var, elə bu Şabran rayonunda nə qədər döyüşçü yoldaşlar var. Hamı hazırdır gedməyə. 2016-cı ilin aprel döyüşləri bir daha ordumuzun gücünü, xalqımızın həmrəyliyini nümayiş etdirdi. Onlar rahat uysunlar ki, onların tökdükləri qan nahaq yerə axmayıb da, torpağımız uğrunda, torpağımız yenidən özümüzə qayıtıb. Mən bax, onda rahat olaram. Mən bir bacı kimi deyirəm. Allah bütün şəhidlərə rəhmət eləsin. Qəbirlərin nurlanda olsun. Vətən yolunda gedirlər. Vətəni qorumaq lazımdır. Vətən üçün canımızı verməliyik. Şəhid analarına, bacılarına deyirəm, başınızı həmişə ucu tutun. Siz şəhid anasısınız, şəhid bacısı, şəhid qardaşısınız. Azərbaycanın çox da elə oğulları olub, bu gün də var. Biz həmişə onlarla fəxr edirik. Həmin günləri biz yaşamasaydık, bugün hərçən ki rahat yaşayamazdı, kimisə əsarətində yaşayardı. Torpaq igidlərin qanları ilə yoğurularaq vətənə çevrilir. Torpaq uğrunda ölən varsa vətəndir. Vətən öz igidləri ilə hər zaman qürur duyacaq. Əlbəttə ki, şəhidlərimizin qisası qiyamətə qalmayacaq. Gənclərimizin bugünkü əhval ruhiyyəsi bunu deməyə imkan verir. İntiqamı alınmasa şəhidləri geri dönmə son qələbə çalınmasa silahınla sən öyünmə son qələbə çalınmasa silahınla sən öyünmə əskər vətən əmanəti yurd əmanəti əskər ocaq əmanəti